Saxlamamsa videonu. Dostlar, magistral yolun qırağını gördünüz də, gəl. Mikrofonsuzam, səsim yavaş gəlsə, nə eşitməsəz yazarsın, cavab verəcəm. Obyekti var, darvazası var, gəl. Gözəllik salonu, nə bilim, bərbərxana, mini dükan, nə istədiniz edə bilərsiniz? Əldamı, obyektə ehtiyac yoxsa əldamı, nə bilim? Gəl, evi buradan götür, götürdün gəl bura. Gəl. Dur bu küçüdə promu. Bu küçüdə bu evi yerləşdir kamera hansinə. Ay, sağ ol. Deməli dostlar, bu gördüyünüz ev 2 sotun içindədir, 3 otaqlı evdir. Sənəd də ki kupçadır, trasın düz qırağı, trası da çəkdim sizlər üçün. Trasın qırağı, sənəd kupça. Padvanına bax. Sən girmə. Bax, başı dik, rahat. Bütün otaqların içində, biraz yaxına gəl də xeyr. Bax, bütün otaqların içində girib gəzmək olur. Bu dəqiqə laq vurulub dostlar, evin içinə girə bilməyəcək. Dediyim kimi, indi dur burada bu tərəfi çək. Dostlar, ev 3 otaqdır, 2 sotun içindədir, obyektidir. Trasın düz qırağında, qiymət 75 min manatdır. Su, işıq, qaz, internet, kombi sistemi, hər bir şey var. Evin sənədi kupçadır. Gözümə qum girdi. Betonu kəmər dediyim kimi var, kürsülü qoşadaşlı evdir. 3 otaq, qiymət 75 min manatdır, real alıcıya qiymətləndirim olunacaq. Adı bu yəd.